Müasir dövrdə texnologiyanın sürəti hər növ informasiyanı uşaqlara cəmi bir düyməni basmaqla təmin edir. Məktəbin əsas öhdəliyi isə bu informasiyadan necə bilik əldə etməyi öyrətməkdir. Əziz tamaşaçılar, Nuran Direkin yazdığı Filosof Uşaq kitabını yazılmasında məqsəd odur ki, uşaqlarımızın gözləri önündə olanların görünməyən tərəflərini görə bilsin, baş verən hadisələri düşünüb onların haqqında şərh verə bilsin, onlardan nəticə çıxara biləcək şəxsiyyətlər kimi yetişsinlər. Nuran Direk 8 yaşlı bir uşağın gündəlik həyat təcrübələrini əsaslanaraq insan haqları, ədalət, azadlıq, xoşbəxtlik, yaxşılıq, pislik, həqiqət, doğru, səhv kimi məfhumlarla bağlı suallar verir və bu yolla uşaqların hökm çıxarmaq bacarığını inkişaf etdirməyə çalışır. Əsər həm uşaqlar, həm böyüklər üçün faydalıdır. Çünki oxucuya dünyaya fərqli baxış bucağından yanaşmağı öyrədir. Filosof Uşaq göstərir ki, fəlsəfə yalnız alimlərin işi deyil, hər bir uşaq da sual verərək və düşünərək kiçik bir filosof ola bilər. Bu kitab valideynlər və müəllimlər üçün də faydalı ola bilər. Əziz izləyicilər, hər birinizi bu dəyərli kitabı oxumağa, oxutdurmağa tövsiyə edirəm. Həmişəki kimi sağlıqla qalın, kitabla qalın.